Erməni silahlılarının Qarabağ bölgəsindən təmizlənməsi istiqamətində antiterror əməliyyatına ehtiyac var. Bilirəm ki, may ayına qədər Əsgəran və Xocalı Azərbaycan ordusunun nəzarətinə keçməlidir. İmzalanan sazişdən keçən 4 ayın nəticəsi göstərir ki, Azərbaycan yeni hərbi əməliyyata hazırdır. Bu sözləri Sveraz açıqlamasında 2-ci Qarabağ müharibəsinin bölgəmiz üçün yaratdığı yeni reallıqlar və əməkdaşlıq perspektivlərindən danışarkən politoloq Cümşid Nuriyev deyib. Danılmaz faktor ki, 44 günlük müharibə Azərbaycanı Qafqazın lider dövlətinə çevirib. Azərbaycan xalqının özünə inamı, döyüş ruhu yüksəlib. Təsadüfi deyil ki, ordumuzun Qarabağ müharibəsində tətbiq etdiyi texnologiya birmənalı şəkildə dünyada qəbul olunmağa başlayıb. Cümşid Nuriyevin fikrincə, müharibənin nəticəsi olaraq Azərbaycan dünyada yeni siyasi və iqtisadi dividend qazanıb. Bu da 11 yanvarda imzalanan 3 tərəfli sazişdə özünü göstərir. Zəngəzur dəhlizinin açılması ölkəmiz üçün yeni nəqliyyat damarı və dövlət büdcəsinin gəlir hissəsini formalaşdıracaq uğurlu bir layihədir. Azərbaycan Naxçıvanla qovuşur və Türkiyə ilə birbaşa əlaqələr yarada bilir. Kimsə buna mani ola bilməyəcək, çünki Rusiya, Türkiyə, İran və Gürcüstan da bu layihənin gerçəkləşməsində maraqlıdır. Politoloq hesab edir ki, qələbə eyni zamanda Azərbaycan üçün yeni iqtisadi imkanlar deməkdir. Start. Ölkəmizə yeni investisiyaların cəlb olunmasından şahid edəcəyik. Bu yöndə ona yaxın dövlətlə danışıqlar gedir. Türkiyə, İsrail və İngiltərə də həmin danışıqların iştirakçılarıdır. Statın sonu.